Hamıya salam, bugün qətə vasitəyə qaldığımız yerdən devam edirik. Ən son yadınızda isə getdik şirniyyat zavodu aldı. Daha doğrusu dondurma zavodu, belə deyək də. Yavaş hə, dondurma zavodu aldıq, sonra getdik, nə bilim, ondan əvvəl daha doğrusu. O Raffist qrupu var idi, onları qorduq, nə bilim, bombadan zaten. Yəni belə-belə işlər gördük. Bir yerə burada ev arabları yox, almayacaq. İndi görevimiz yoxdur. Ona görə neynəməliyik? Ev mülk almalıyıq. Yəni, məsələn, film şirkət aldıq, sonra nə bilim ondan əvvəl avtosalon almışdıq, sonra ondan əvvəl taksi almışdıq. Yəni bu şirkətlər kimi şirkətlər almalıyıq ki, görevlər eləyək. Burası məncə şəhərin bu hissəsində yoxdur elə bir şeylər. Ona görə istəyirəm şəhərin o tayına gedək. Yəni dondurmanın falan olduğu yerə, dondurma zavodunun falan olduğu yerə aydı. Qardaş, 2 nəfəri öldürdüm, elə durduq yerə. Yavaşca qaçaq gedək, qaçaq gedək. Aya, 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 aya. Birinci evimizə deyək, qoy. Fuqramızı götürək, yavaş, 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 vurma, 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 qəşək. Dönə içəri, dönə. Olmadı da bax, ayda, ayda. Burada mümkünsüz deyək, burada yana maşını vurmadan sürmək mümkünsüzdür. Deyirəm, deyirəm. Ev mənimdir, qardaş, yəni niyə yuxarı maşından çıxmayayım ki? 5000 dolarımız var, götürdük. Ağ Lamborghini götürək, ayda. Qardaş, yəni burada şirkətimiz varsa, yəni biz Lamborghini-dən aşağısı minməməliyik. Yəni məncə oyundakı bu dəqiqə ən belə bərk gedən maşın budur yəni. Ona görə gedək, görək nə mülk alırıq, nə edirik. Görək, burada bir şeylər olmalıdır. Aya! Bura gələ, bura gələ, bura gələ, bura gələ, bura gələ, bura gələ. Bura gələ, qadındır görmə, buna baba qaçır, məndən qaçır. Ay, polis var, polis var, nəyəsə, polis var. Sənə bağışladım polisə. İmkan ver, imkan ver, çəkə. Aha, bu bizim dondurma fabrikimiz. Buradan da pulumuzu götürək, buradan da pulumuzu götürək. Aha, müdürümüz gəldi, hə. Burada nə qədər 730 dolar yığırıq, bəqə. Burada nə az yığırıq, Burada çox gec yığırıq, pul. 730 dolar nədir? Heç yəni gəlməyə dəyməz, özlə, çatdıq. Yəni, buralarda maşın yanmasın, çünki burada heç yəni olmur da şey. Fərqi başdı maşın. Onca sonra buralardan bir dənə ehtiyatla çıxar gedək. Nə qədər? 7000. Qəşək. Bax qəşək, bu başqa məsələ. Bu nə gəzir? Polis nə gəzir mənim mülkümdə? Aha, bir dənə mülk tapdım deyəsən. Bir dəqiqə, bir dəqiqə burada dayanaq. Hə, bura bir dəfə Mercedes-i gətmişdik də deyəsən. Ay, sağ ol. 30000. Araq da buranı. Araq buranı görə buradan görə götürə bilirik ya yox. Position Group. Bura bağlı. Ayda, bu Rafael'in yeri var idi. Mən o oxşatmıyam buranı. Amma bura Mercedes-i gətmişdi ya. Bir dəqiqə, bir dənə bunu buraq görə bizim adamımızda. Dən qobu bilsin də döyün. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Ay, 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 bu niyə bizi vurur? Ay, mən niyə öldüm? Dəyən qardaş, bunlardan qisas almasam, mən rahatlamaram. İn gəlin bura, gəl bura. Gəl bura, bir dəqiqə, hanı o? Bir dəqiqə, bir dəqiqə, gəl bura. O bir dənə girə bura ya da. Buna da, elə bundan ötürü almışıq şey, boboyda bağı. Ayda 30 min yan bunu ötürü verir də biz, yəni oturub buna baxırıq, so? Mən də deyim, min görəb olacaq zat. Nəsə gidək. Hanı o, hanı o, başqa nə var burada? Burada heç nə yoxdur. Burada heç nə yoxdur. Başqa, başqa, başqa burada çıxış yoxdur. Heç nə yoxdur qardaş, başqa heç nə yoxdur. İndi gözü bir dənə bunları döyüm. Gözü bir dənə bunları döyüm. Buradan da heç nə yoxdur. İndi bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Bunları istəyirəm vurum. Bir dəqiqə. Qaydım dara, bir dəqiqə. Gəl bura indi. Gəl bura. Bir dənə vurum buna, gəl bura. Hə. Aha, aha. Gəl bura, gəl bura, gəl bura. Gördün, gördün nə tətis. Bax sən istədin mənə vurasan, mən onu vurdum, tez gəldim, səni vurdum. Qaşar bundan şey də qaşar da, bit açı. Ona bax dəmirdəndir. Bax qaşar bir dəfə vursan olur, ona bax qızda bir dəfəyə, qaşar bir dəfəyə, qaşar. Bu nədir, nə silahdır bu, bunun üstündə. Nədir bunun silahı, bıçaq. Aha bir dəqiqə bunu sınıyaq görək. Aha, öldü. Aha bir dəfə bucam burada, aha. Bu da öldü. Ayda bir ucuzumuz yandı, qaç, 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 qaç. Bir ucuzumuz yandı, zibiri çıxdı, qaçaq, qaçaq, qaçaq. Gəldik avtosalonumuza, bax burada görəv olmalıdır. Bax burada aşağıda, bir dəqiqə. Düşək aşağı, bu nədir? Bir dəqiqə. Qarajlarımıza bax, hə? Amma burada heç şey yoxdur. Yəni hərə keçsə yoxdur. Sonra bu nədir? Bu nədir? A, bura bizim öz rəncəmə yerimizdir, bax. Burada yəqin pulsuz. Bir dəqiqə, bu nədir? Bu nədir, bir dəqiqə. Yarış.
Bu nədir ha? Yaxşı getdik. Nə yağışı? Aha bir dəqiqə. Sürətli bir dənə maşını tapıb getməliyik yağışa. Sözü bir dənə sürətli maşını tapsın da qoyayım. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Qombacını tapdım. Sonra bir dəqiqə bunu yığışdır da. Silahı yığışdır. Hayda polis düşməsə yaxşıdır arxamızda. Ay getdi, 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 getdi. Polis gəlir, gəlmir öz işidir. Mən özü getdim. Aha bax burdadırlar. Burada bir dənə dönək. Niyə arxadan başlayıram mən? Qardaş mafiyada yarışırıq, arxadan başlayıram. GTA-da yarışırıq, arxadan başlayıram. Nə nədir bu? 3 2 1 getdi, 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 getdi. Keçəcək Messi-yə qara. Yəni incimin. Ay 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 ay, belə yox da, belə yox. Adam kimi də, adam kimi. Belə yox da, belə yox. Getdi, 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 getdi. Maşın patlaması yaxşıdır. Davay, davay, üçüncüyəm. Qəşəy, ikinciyəm. Qəşəy, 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 qəşəy. İkinciyəm, ikinciyəm, ikinciyəm. Qəşəy, qəşəy, birinciyəm. Ay, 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 ay. Ayda, ayda. Gör, hara çıxdım, hə. Burada mən nətər düşüm gedim ora, yarışa. Ay, girə, girə, gör, hara girdim, hə. Gör, hara, aeroporta girdim, açı. Ayda, mənim bəxtimə bax, da gör. Yəni, bura girmək istəsəm, girənməzdim də. O dərəcə bir şey. Aha, təzədən gəldin, yarışa. Yolu dəyişdim, ama. Görə bəlkə bu yolu deyil, olmaz da bəxtimiz gətirdi. Prosta bilmirəm, o yolların... Ay, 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 ay. Hamısında mı yarışmalıyıq, yoxsa... Birini uçsaq, misyanı keçirəyim. Aha, da, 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 qəşəy, qəşəy, qəşəy. Birinci, birinci, ayda, ayda. Qəşəy, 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 arxamızdadır. Va, düz arxamızdadır, düz arxamızdadır. Keçdi bizə. Keçdi bizi, çünki onun maşını daha yaxşıdır məncə, mən üçün. Ama, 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 qəşəy, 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 birinciyəm. Bu bilmirəm, tək-tək bütün yarışların hamısını keçməliyik, yoxsa yox. Ama çox güman ki, keçməliyik məncə, yəni mənim dahiyənə fikrimcə. Ay, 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 ay. İmkan ver, imkan ver, qəşəy, qəşəy, onu biraz rəngitdim, onu biraz rəngitdim, qəşəy, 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 qəşəy. Soram, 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 biz nə yarışlar keçmişik, ki, yəni, mən inanmıram ki, biz bunu keçə bilməyək də, yəni. Keçəcəyik, keçəcəyik. Ayda, ayda, yenə bax burada şey qaldım. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Qəşəy, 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 qəşəy. İmkan vermə, imkan vermə, keçsin o qəşəy. Qəşəy, qəşəy, qəşəy. Burada biraz da onları vurmalısan, rəng etməlisən ki, yəni rahat ola biləsən də. Qəşəy, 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 dön, dön, dön. Çox tələsməyə ehtiyac yoxdur. Döngərədən yəni onca kəskin dönüş eləmirəm ki, ora bura dəyməyə də yəni. Qəşəy, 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 qəşəy. Nə oldu, neçə dəfə keçəcəyik burdan, ya? Qəşəy, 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 qəşəy. Udaqda da, qardaşım, udaqda da yarışı. Yəni, bu qədər sürdük. Başqası olsaydı, məndən qabaqda başqası olsaydı, deyəm ki, udmuşdu. Şükür Allaha. Aha, qəşəy, nə qədər qazandım, ha? 4000. Qəşəy, 4000 qazandım. Posta bilmirəm, orada yenə yarışa bilərik, yoxsa yox. O görüm. Amma bunun yolu biraz uzun olacaq, da bilmirəm, bu da biləcəyik, yoxsa yox. Davay, 3, 2, 1. Davay, getdi, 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 getdi. Getdi, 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 getdi. İmkan ver, imkan ver, imkan ver. Qəşəy, birinci, qəşəy, qəşəy, qəşəy. Baya, bu dəqiqə, bu dəqiqə birinci. Qəşəy, super. Sükanı belə saxlasaq, superdir. Ayda, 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 ayda. Qəşəy, qəşəy, qəşəy. Qəşəy, qəşəy, döndər, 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 qəşəy. Elə bildim, kəsəcəyək, hə? Çox arxamızda deyilmiş. Getdi, getdi, getdi. Sən canım, bir dənə ora bura çox vurma. Patlayıb eləməsin maşın. Yenə adam uduzanda şey olmur, amma maşın patlayanda adamın təmiz qanı qalar. Amma çox deyil yolumuz, Yəni bu missiya biraz çətin olacaq. Görə də. Arxamızdan gəlirlər, arxamızdan gəlirlər. Özə yəni... Ayda, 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 ayda. Tezdən keçək. Qəşəy, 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 qəşəy. Qorxumdan yəni arxaya baxmıram ki, birdən gəlib keçərlər. Yəni tez-tez bunları keçək. Qoycuğum, qoycuğum, qoycuğum. Yəni bunu qutara bilsək yaxşı olacaq. Oca burdan yaxşı pul verəcək deyəsən, Bu 10.000 verməlidir məncə. Arxamızda adam yoxdur, öz aramızdır. Bunlar haradadır, hara yoxa çıxartdım onları. Burdan biraz yavaş dön, sonra dəyib eləməyək. Polis arxamıza düşsə zibri çıxacaq, gəl biraz ona da ehtiyat edək. Aha, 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 100 minimiz olsa gəlib bu maribu pulu bağlardır. Buradan da dönə, buradan da yavaşca dönə ki, salın içindən dönə buraya da.
Qəşəng. Yolda maşının az olmağı da yaxşıdır yarışa görə. Ayağımıza dolaşmıyor qada. Nə oldu qardaş, bu xəritə nə oldu? Qutalmadı bu. Aha qutaldı şu an aha. Qəşəng, 8000 qəşəng. Bura bir dəfə atışmaya gəlmişdi. Səfərə bilməmsə, buranı aha deyirəm, da ora bilirik. Görün bura nə qədər pul lazımdır. Ayda polis nə edəcək qardaş Hamza? Bura nə qədər? 10000, nə azdı 10000? Allah. Onsuz da xərcləyirik da pul ora bura. Aha. Özdə yəni qəşəng görərli bir şeydir. Yeni sahibimiz geldi. Sağım ben hiç. Ha? Yeni bundan ha burada. Ben bu kan yeni sahibi benim. Sen kimsin? Yok yok dur. Ben seçen değilim. Sigara çekme. Yok. Yandıran vaxtı da. Ben sizin müdürümüzüm. Bir dakika. Nedir bu? 10000 ha. Yağış geldi. Ha. Ne oldu? Tersaneni aldık. Yok burada görev yokmuş ha. Elbinin görev var. Yo, cevap yok öyleymiş. Ağılın ha, ağılın ha. Benim adamsın biz. Ağılı olun, maaşınızı vaxtında verin. Yo, yo, burada cevap yok öyleymiş. Meğerdim burada cevap var, ama yok öyleymiş. Bunu utsak, qəşəng pul verəcək həqiqətən. Ya bunu utsak. Tamam, getdik. 3, 2, 1. Getdi. Əl çəkində. Vəhşidir, ağa kişi bunlar. Ay, dayan. Ayda, cüy kimi birinci olacaqdım. Qaçıdım o şansı, dayan. Eyvim yox, problem yoxdur. Onlar birbirini qılsın, biz birinciyik, qəşək. Qəşək, biz birinciyik, qəşək döndüm, bax. Qəşək, birinciyik, polis maşından bir dənə yan keçək, qəşək. Qəşək. Yaxşıdır, polis damımıza düşməlisə, qəşəkdir. Ayda, qəşək, maşın bir dənə şeyini saxlayım. Maşın da narahat oldu, maşın belə deyildi. Növbə oldu birdən bura. Arxamızla gəlirlər bir dənə. Amma yenə ehtiyatlı dönər ki. Bir yerə dəyən kimi yəni gəlib keçəcəklər də belə deyim. Onca da ehtiyatlı sürək. Yəni biraz yavaşlamaqdan onsuz da yarışı uzası deyirik. Onsuz bir dənə ehtiyatla sürək. Və döngələrdən biraz ehtiyatlı olaq. Hərə ki düz gedirik amma yəni dönəcəyik. Və buradan biraz döngə var qəşək. Yaxşı döndük qəşək. Buradan da bir dənə döngə qəşək. Dönəndən sonra sürətlənə bilərik. O ayrı. Baba görsən biraz dəydik. Yenə yaxşı qutardıq. Nəfəsim kəsir də yarışmaqdan. Elə bir mən qaçıram da burada. Maşın sürmürəm. Elə bir qaçış yarışıdır. Yəni o qədər təngi nəfəsəm buraya qədər. Buradan da qəşə. Bir yerə dəyməliyisə süperdi. Qəşə. Heç o bir sürə yoxdur. Heç yəni ətrafımızda belə yoxdur. Qəşək eybə olmasın da, onlar qarda arxada, çünki onlar bir-birinə sürüşə gəlirdilər. Mən aradan cırdım. Çox əmin danışmıyor. Bu dəqiqə yəni gəlib keçəcəklər də bizi. Oyuna konsantre olun bir dənə. Danışmaqdan oyunu oynaya bilirəm ki, o qədər danışıram. Getdi. Bunu utsaq qəşək pul verəcək deyəsən, yəni onun görə istəyirəm ki, bunu udaq. Yaxşı şüphosu vurmadı, o yaxşı zibiri çıxmışdı. Burada yəqin ki yarış olsa da, yəni polisin arxada düşmək söhbəti var. Ona görə ayda bax burada biraz zibirin çıxartdıq amma eybi yox. Arxamız da gəlmir deyəsən, əsas o da hər ki. Qoy görüm. Qəşəyə. Nə oldu? Xəritə qutalmadı. Ay qardaş, bu nə oldu? Bu xəritə yəni nə oldu day? Hala gəlib çıxdıq da biz. Baho. Yağışın xəritəsində elə qulub var ki, yəni udmada bu yağışı da. Bütün şəhəri gəzdiyə yağış adı ilə. Aha, deyəsən qutarıq, az qalıb. Məncə az qalıb. Başladığımız yerə qayıtmalıyıq da yəni. Nəticədə. Qoca qəy. Yol boşdur, ən azından. Bu baxımdan müsbətdir. Yağış. Deyəm, burdan da bir dənə yavaş dön. Çox möhkəm dönməyə ehtiyac yoxdur usta. Qutalmağı deyir, indirədə qutalmağı da mənə də qutalmır. Niyə? Niyə qutalmır? Qoy görüm, burdan da bir dənə dön, düz get. Aha, burdan da bir dənə yavaş. Qutalı da, qardaşım sən, qutalı da dayda. Yoruldum axı da mən day. Burdan da bir dənə yavaş dönə, qəşəyə.
Az qalıb, çox az qalıb məndə. Çox az, çox az, çox az. Çox az, çox az, çox az. Qəşəy, qəşəy, dəymədən döndüyü qəşəy. Burada da bir dənə yavaşlayaq, qəşəy. Ayda, Dominik Toretto oldu meday. Nə oldu bu qutalmadı? Heç, yəni, Vin Diesel bu qədər maşın sürməyib də, Farisadın çəkicində. Qocuğum, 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 qocuğum. Aha, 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 bir dənə yavaşlayaq, yavaşlayaq, dönə, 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 dönə. Qəşəy, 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 qəşəy. Qardaş, biz hala gedirik, bu qədər sürməyin səbəbi nədir? Bütün, yəni, döngələri əzbərlədim də day. Buradan da dönək. O, bir sürə yoxdur, heç, 5 ödənə təkmək, yarışıram. Nə oldu, onlar öldüyü maşınlar patladı onların. Üçkarıb sürtünmürlər, rəmürlər. Arxaya da baxmaq istəmirəm, deyirəm, birdən gələrlər. Onun görə, aha, deyəsən, çatdırıb yavaş-yavaş, aha. Sıra bitdi, şükür Allaha, bitdi. Nə qədər pul verdi? 40 min. Uyda. 40 min pul verdi, qəşək, qəşək. Haradadır o, buradadır ki, yaxındadır, bir yerə. Yaxından başlayırıq. Ay, deyəsən, səhvi götürdüm həmən. Ya, yo. Ay, yo, budur, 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 bayaq da buradan başlamışıq, hə. Davay, getdi, ay, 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 o dəqiqə nə başladı, hə? Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bax, siz, bax, siz qalsınız. Bax, bayaq da sizi, bayaq da sizi əmi burada qalqdı. Bax, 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 bax. Getdi, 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 getdi. Bayaq da, bax, bunları burada qalqdım. Çünki bunlar sürəmir, qardaş. Bunu sürəni mənəm. Başqa gəlmir, ay, yox, arxam da gəlmir, qardaş. Yəni, rahat, həqiqətən də. Çox sürətli sürməyə ehtiyac belə yoxdur, yəni o dərəcə. Aha, burdan da dönək, burdan, ay da skamikanı yerə qoyub, ha. Bir dəqiqə maşın patlayacaq, ya. Bir dəqiqə ehtiyatla gəlib çatsaydıq, maşın üzrə, yəni, patlayacaq da. Bir qara düşdü çıxmağa başladı, yəni, o dərəcə. Burdan da ehtiyatla dönək. Aha, gəldi, füsur. Bir keçiş qaldı, deyəsən, hə, füsur, deyirəm də. Qəşək. Rekord olmadı. Amma, yəni, yenə də 40 minimizi qazandıq, qəşək. İstəyir, nə qədər pulumuz oldu? 70 minimiz oldu. Bu 100 dolar qalırdı, bu 500 dolar qalırdı, bu 1000, bu 2000, 5000. Ən böyük yenə budur da bu 10 minlik. Buna bir dənə də istəyirəm, girək. Qocuğum, buna bir dənə də girsək, gedib bir dənə mülk alırıq da yenə. Qocuğum, yəni ən asad pul buradan qazanırıq da məncə. Qocuğum. Buradan da dönər bir dənə. Buradan çıxar düz. Maşın biraz sürtdüyü düzdür, amma yəni eybi yox məncə. Aha. Qəşək, 3, 2, 1. Bunu tutsaq ki, 100 minimiz olacaq. Qəşək, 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 qəşək. Qəşək, var yenə bunları burada bağladım. Ayda, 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 ayda. Dönə bilmədim, dönə bilmədim. Ayda, getdi, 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 getdi. Ayda, keçdirər, babı dəfə mənə, eybi yox. Eybi yox, qardaş, sizi mən görünün alacağım. Qəşək, ikinci yəni, bir dənə bunda başına qaldım, ayda, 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 o mənim başıma qalqdı. Nəyəsə, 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 yaxın, yaxın yarışırıq onsuzda, qəşək, pul itirməyək. Konkret qumar oynayırıq oyunda, qətada qumar oynayan yecanı insanam. Qəşək, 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 mənim maşının bundan sürətlidir, bax, gördünüz, nətə keçdim. Buradan da dön, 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 qəşək. Söv, bitirdik yenə. Bitirdik yenə, qəşək, 100 minimiz oldu, qəşək. 100 minimiz oldu, aha, özdən yeni rekord. 4 dəqiqə 28 saniyə bitirdik. Görən nə mülk aldıq bundan, başımıza nə gəlir? Avtosalon arada qaldı. Gidək avtosalona. Ondan sonra gedək 100 minə zada görək nə mülk aldıq, nə qaldıq, başımıza nə gəlir?